İşğaldan azad olunan torpaqlarımızda quruculuq işləri davam etdirilir. Zəruri sahələrin fəaliyyət göstərməsi üçün atılan ilk addımlardan biri də yol tikintisidir. Bu ərazilərdə ümumi uzunluğu 2661 km olan avtomobil yolu və 90 ədəd körpü Azərbaycan Avtomobil Yolları Dövlət Agentliyinin balansındadır. Gələn aydan isə Kəlbəcərə gedən yolun tikintisinə başlanılacaq. 2 ay yaxındır o yolun layihəsi üzərində işləyirik. Yolun layihələrə həm Avtoyol Dövlət Agentliyinin Layihə İnstitutunun işçiləri həm də Türkiyənin Proyapı layihə təşkilatı var. Onlar birgə işləyir. Qarşımıza qoyulub ki, o yol birinci texniki dərəcəyə uyğun yol şəklində tikilsin. Layihə hazırdır. Ölkə başçısına təqdim olunacaq. Bu ilin yəqin ki, mart ayından o yolun tikintisinə başlayacaq. Həmçinin ötən il ərzində agentlik tərəfindən ölkədə ümumi istifadədə olan avtomobil yollarında və Bakıda 20 yeni körpü tikilib, 3 körpü təmir edilib, 2 avtomobil tuneli və 1 yeni metal dəmir yolu yol ötürücüsü, eləcə də 9 piyada keçidi tikilərək istifadəyə verilib. Ölkə başçısının hələ 2013-cü ildə təməli qoyduğu regionların infrastrukturun inkişafı proqramına uyğun olaraq 2013-18, 18-23-cü illər proqramına uyğun olaraq 2020-ci ildə ölkəmizdə 600 kilometrə yaxın yolların yenidən qurulması, bərpası və yeni yolların tikintisini başa çatdırmışıq və istismara vermişik. 2020-ci il ərzində paytaxtda ümumi uzunluğu 342,1 km olan şəhər və qəsəbə daxili avtomobil yolları yenidən qurulub. Natamam tikinti və təmir işləri isə ilin sonuna qədər yekunlaşdırılacaq.